Şəmkir polisi silsilə oğurluqlar törədən dəstəni zərərsizləşdirib. Dəstə üzvləri Şəmkirdə 7 fərdi yaşayış evindən və bir mağazadan eləcə də Tovuz rayonunda 2 evdən oğurluq etməyi də şübhəli bilinir. Şəmkir rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində oğurluq etməyi də şübhəli bilinən Gəncə şəhər sakinləri 34 yaşlı Babək Sadıqov, 31 yaşlı Fərid Torkiyev və Bakı şəhər sakini 49 yaşlı Elba Əhmədov saxlanılıb. Araşdırmalar zamanı müəyyən edilib ki, Babək Sadıqov və Fərid Torkiyev müxtəlif vaxtlarda ayrı-ayrı ünvanlara qanunsuz daxil olaraq oradan xeyli miqdarda qızıl zinət əşyalarını və nəqd pulu mənimsəyiblər. Sonradan həmin şəxslər oğurluq yolla əldə etdikləri qızıl zinət əşyalarını Gəncə və Bakı şəhərlərində Elba Əhmədov vasitəsilə satıblar. Onların ətrafında aparılan araşdırmalar zamanı müəyyən edilib ki, dəstə üzvləri əsasən bağlı qapıları hədəf seçib və bu minvalla Şəmkirlə yanaşı ətraf rayonlarda da analoji cinayətlər törədiblər. Saxlanılan hər üç şəxs əməlini səmimi etiraf ediblər. Onlar öz ifadəsində qarət etdikləri ünvanları əvvəlcədən seçdiklərini, sonradan öz çirkin niyyətlərini həyata keçirdiklərini deyiblər. Oğurluq yolu əldə edilən vəsait isə kef məclislərində xərclənib. Saxlanılan hər üç şəxs barəsində cinayət işi başlanılıb, onların digər rayonlarda oxşar oğurluqlar törədib-törətmədiyi araşdırılır. Kənd-kənd gəzirdim, bağlı qıfıllar axtarırdım. Bağlı qıfıllar axtaran zaman girdim, daxil olurdum evlərə, evlərdən qızıl, pul, əşyalar götürərək çıxırdım. Bir neçə qismini Gəncə şəhərində öz vəsiqəmlə satıb, başqa bir cinayəti, yəni qızıl oğurladığım, qızılın bir qismini Bakı şəhərində dostum Etibar deyilən bir şəxs var, ona verib onun əlindən satdırmışam. Sonra iki dənə də cinayətim var, Tovuz rayonunda eləmişəm, Qoylar qəsəbəsində. Gedirdik kəndlərə, kəndlərdə gəzirdik. Gəzirdik, bir dənə bağlı qapı görən kimi, mən qıraqda dururdum, Babək girirdi içəri. Girirdi, götürürdü qəniməti, yəni nə qədəm oldu, o an götürürdü. Çıxırdı, gəlirdi, elə bir gedəndə də bölüşdürürdük. Gəlirdik və qızıl da Gəncədə satırdı öz kimliyindən. Bunun nə pul oldu, yarı-yarı bölürdük. İstintak zamanı həmçin müəyyən edilmişdir ki, qrup üzvləri məhz həyat qapısında qıfıl olan evlərə girərək oğurluq etmişdilər. Qabaqcadan əlbir olub qrup halında birləşərək, Şəmkir rayonu ərazisində 7 mənzil bir mağaza, Tovuz rayonu ərazisində isə 2 mənzilə daxil olaraq mənzillərdən qızıl zinət əşyaları və pulu gizli talayıb oğurlamışdılar.